Değerli izleyicilerim, hamınızı salamlayıram ve bugün sizinle acıtma nədir, o suala cevap vermek istedim ve çovdar çörəyi hazırlayacağım. Çovdar unu, adi deməli çörəyi unu, bu isə acıtmamızdır. Bunu necə hazırladım, onu sizə göstereyim. Çətin deyil. Çoxlarınız bunu bilir, bilməyib sual yazanlar üçün isə istəyirəm göstereyim. Bir qab götürəcəksiniz, içərisində bir xörək qaşığı, şəkər tozu, bir çay qaşığı, duz. Duzu az qoymayın, qorxmayın ki maya gəlməz. Yarım stəkan ilıq su əlavə edib tam əriyənə qədər duzu və şəkəri qarışdırın. Daha sonra üzərinə mən quru maya əlavə edirəm, yaş maya da əlavə edə bilərsiniz. Quru maya əlavə edirəm 10 qram, yaş maya əlavə eləsəz 5 qram kifayət eləyir. Və indi bunu yaxşıca qarışdırandan sonra üzərinə un əlavə edirik. Lakin unu 1-2 qaşıq yox. Bolluca əlavə eləyəcəksiniz. İndi görərsiniz. Baxın, 5 qaşıq əlavə eləyəcəyəm. Siftə 3 qarışdıracağam. Təpələmə özdə qaşıqlarımı görürsünüz. Təpələmə də üstü belə bir qaşıq silmə deyil. Yəni üstündə belə əməlli başlı təpəsi var. Bunu qarışdırdıq. Bu 3 qaşıq idi. İndi yenə də 2 qaşıq əlavə eləyirəm. Bu elədi 5. Yəni hardasa 1 stəkan un bura əlavə olundu. Qarışdırıram. Artıq görürsüz qatıdır. Və indi qaşığımı buradan götürüb üstünə bir qaşığı da yenə dolu təpələmə un səpib, lakin axırıncını qarışdırmayacağam. Və qoyacağım qalsın, bu böyüsün. Yəni ki qapağını da örtdüm, qoyuram qalsın. Heç olmasa bir yarım saat qalsın. Amma əvvəllər acıtma eləyəndə 1 saat, saat yarım qoyurdular qalsın. Onu da nəzərinizə alın. İndiki unların tərkibi də başqadır, şəraitimiz də başqadır. Və 1 saat qalsa da, yarım saat qalsa da eyni keyfiyyəti verəcək. İndi çovdar unumu götürürəm, qabımı boşaldıram. Təkcə çovdar unundan çörək hazırlamaq biraz düzgün deyil. Üstünə 2 xörək qaşığı kepək əlavə eləyəcəyəm. Kimin indi hasından varsa, məndə buğda kepəkdir, ona əlavə elədim. Üzərinə də un əlavə eləyəcəyəm. Çörək unu əla növ olmasın. Yəni ki, adi aldığımız bu karmen unları var çörək üçün. Ondan hardasa çovdarın 1/3 biri qədər. Yəqin orada əgər bir stəkan idisə, stəkanın 1/3 biri olsun və ya 2 stəkan idisə, stəkanın yarısı olsun. Unu əlavə edib qarışdırıram. İndi üzərinə artıq hazır olan acıtmanı əlavə edirəm. Videonun əvvəlində görmüşdünüz, mən bunu əvvəlcədən hazırlamışdım. Və görürsünüz necədir? Bunu indi nə qədər unla deməli qarışdırmaq istəsəniz, qarışdıra bilməzsiniz. Üzərinə mütləq su əlavə eləməlisiniz. Yəni ki, orada artıq bakteriyalar özləri üçün belə yuva eləyiblər də, açmaq olmur onu. Qabınıza qalan ölçüdə olan deməli suyu əlavə eləyirsiniz və yavaş-yavaş başlayırsınız yoğurmağa. İstəyirsiniz əlinizlə, istəyirsiniz hələlik qaşıqla. Daha sonra mən qaşığı yığışdırıb xəmiri əlimlə yoğuracağam. Yoğurmaya nə qədər vaxt lazımdır? Burada sizdən asılıdır. Siz əlinizdə yoğurduqca hiss edəcəksiniz ki, xəmirdən belə əlinizi vuranda şıpıltı yox, belə küt səs gəlir. Yəni əgər o küt səsi eşidirsinizsə, xəmiriniz hazırdır deməkdir. Bu da ki, bir 5 dəqiqə yəqin vaxtınızı alar. Ən azı. Baxın, artıq görürsünüz, burada yoğurma işinə keçmək olar. Mən qaşığı yığışdırıram və əlimlə yoğurmağa başlayacağım. Siftə qabın içində, sonra da masanın üstünə keçirtmək olar. Əlinizə yapışmayacaq bu xəmir. Birincisi içində kəpək olduğu üçün, ikincisi çovdar unu o qədər də hələ yapışmır. Bir də ki, bərk çörək hazırlayırıq. Çörəyin növündən də asılıdır. Əgər siz istəyirsiniz ki, onun içindəki o deşiklər çox olsun, daha havalı olsun, onda əlbəttə ki, ununuzu az əlavə edirsiniz. Yox, əgər istəyirsiniz ki, o dükandan aldığınız o bərk qara çörəklərdən olsun, onda əlbəttə ki, unu yetərin qədər əlavə edirsiniz. Mən videonun altında ölçüləri yazacağam. Xahiş edirəm sizdən, əgər az bişirmək istəyirsinizsə, o ölçüləri ikiyə bölün, dördə bölün və ya çox istəyirsinizsə, ikiyə vurun, dördə vurun. Mənə yazmayın ki, mən 2 stəkanlıq undan hazırlamaq istəyirəm, necə eləyim? Məncə bunu artıq soruşmaq ayıbdır.
2 stəkanlıq istəyirsiniz, 2 stəkanlıq hazırlayın. Ölçünü götürürsünüz, baxırsınız orada neçə stəkan yazılıb, onu yarı bölün, hazırlayın da. Beləliklə xəmirimizi yoğurduq. Görürsünüz, masaya əlimə yapışmır. Lakin bunun bir, deməli, baxın, elastik deyil. Niyə görə? Ona görə ki, içində kəpək var, boldu. İkincisi, çovdar unu biraz elə bil ki, plastilin kimi olur xəmirini yoğuranda. Ona görə bir azıcıq, deməli, bu cürə görüntü əldə eləyəcəksiniz. Bax, masaya vururam, ondan belə küt səs gəlir. İndi onu qabıma yerləşdirəcəm. Üstünə, altına, barmağınızla basanda da izi qalacaq mütləq. Deməli, qabıma yağ sürtəcəyəm. Xəmirimin də üstünə, altına yağ sürtüb qoyacağım qabın içərisinə. Üstünü streçlə örtəcəyəm ki, içinə hava girməsin. Və qoyacağım onu soyuq sobanın içinə. Bir saat. Bir saatdan sonra xəmiriniz artıq gəlmiş olacaq. Yəni, iki dəfə, heç olmasa iki dəfə böyüməlidir. Böyüməyibsə hələ dəyməyin, qoyun yenə də qalsın. Yəni, yəqin yeri soyuq olub. İndi taxtamın üstünə un səpişdirdim və bura artıq gördüyünüz xəmiri təəssüf ki, çəkəndə elə çəkmişəm ki, görünmür heç xəmirin qabdan çıxarılması. Yəni, masada görürsünüz ki, o kiçik deyil, iki dəfə böyüyüb, hətta deşik-deşikdir, indi yaxına gətirəcəyim, birazdan baxarsınız. Və başlayırıq bunu yoğurmağa yox, yastılatmağa. Yastıladırıq ki, içindəki o turş, deməli, iy, qaz çıxsın. O hava çıxandan sonra artıq xəmirinizi qatlayıb, istəyirsiniz baget halına gətirin, istəyirsiniz formanız varsa o formanın halına gətirin. İstəyirsiniz, yumru çörək halına gətirin, indi o sizdən asılıdır. Mən isə həmişəki kimi bir ucundan tutub, qatlaya-qatlaya forma vermək istəyirəm buna. Bu demək deyil ki, onun içində hava qalacaq, o çabata kimi və ya digər çörəklərin içində belə iri hava qabarcıqları olur. Xeyr, burada elə bir şey olmayacaq, lakin yenə də onun qalxmasına kömək eləyəcək. Çünki biz onu əzişdirdik, bütün qazını buraxdıq. İndi qabımın içində bir azacıq un səpələyəcəyəm ki, çürəyim yapışmasın qaba, çıxardan da daha rahat olsun və çürəyim buraya yerləşdirəcəyəm. Yenə də 35-40 dəqiqə qoyacağım qalsın, çürək qalxsın bunun içində. Az qoysanız da olar, onu da deyim ki, az da qalsın, o yenə də qalxacaq və üstünü mütləq örtün ki, qurumasın. Artıq burada hava girsə də olar, girməsə də olar. Təkcə odur ki, qurumasın. Üzərinə heç bir şey çəkmədik. Quyruq qalsın. Ən azı 30 dəqiqə, ən çoxu 45 dəqiqə qalır və bu cürə, deməli, gördünüz, o şişdi, yenə də böyüdü. Üstünə sadəcə su götürürəm, ilıq su çəkirəm belə. Çünki pişirəndə quruyub çatlamasını istəmirəm. İçərisində hava var, pişərkən o, deməli, qalxacaq bir az da başlayacaq çatdaqlar verməyə. Ona görə yaş elədim ki, çatdamasın. Üstünə də keşniş toxumunun əzməsini döktüm. Düzü yadımdan çıxdı, içərisində keşniş toxumu əlavə eləyim ona görə. Sobada 35-40 dəqiqə bişirirəm mən bu çörəyi. Siz baxın sobanıza görə, çünki cürəbəcür sobalar cürəbəcür pişirir və çörəyimin altı üstü pişdi. Sobadan çıxarmamışdan bıçaqla, qaşıqla onun üstünə vursanız görəcəksiniz belə tak-tak-tak dumbul kimi səs gəlir. Deməli, çörəyiniz hazırdır. Çöplə yoxlamağa ehtiyac yoxdur. Çıxardıb qoyursunuz masanın üstündə. İndi bu mütləq soyumalıdır. Setkanın üstünə qoyun, ya bir boş qabın üstünə qoyun. Üstünə dəsmal sərin. Quru dəsmal. Soyuyacaq. Qaldıranda görəcəksiniz ki, boş qabınızın içində nə qədər su var. Və indi kəsirəm, görürsünüz, baxın, tam dükanda olan kimi möhkəm bir çörək alınıb. Çox ləzzətlidir, ləzzətinə söz ola bilməz. Tez-tez pişirirəm mən bu çörəyi və əlimdə sıxım, baxın, sıxıb buraxacaqsınız, yenə də açılacaq. Nə qədər də bərk olmasına baxmayaraq. Siz də hazırlayın, nuşucanlıqla yeyin. Özünüzdən müğayət olun. Bu, sağlam bir çörəkdir. Çovdar ununun insan orqanizminə daha çox faydası var. Tox tutar və ləzzətlə də yeyərsiniz.
Özünüzdən, ailənizdən müğayət olun, sağ olun, sağlıqla qalın, ruzu bərəkətiniz bol, canınız sağlam olsun. Gələn videolarda görüşənə qədər, xudafiz.